Salam əziz həmvətənlər, dəyərli Azərbaycan xalqı. İndi də vilayət Eyvazovun qoçuları kişilərdən keçdi qadınlara, qadınları oğurlamaqla məşğul olurlar. Buradan üzümü tuturam Azərbaycandakı, ümumiyyətlə beynəlxalq insan haqları təşkilatlarına. Bu məsələni araşdırsınlar, gündəmdə saxlasınlar və həmin bu qızın aqibəti ilə bağlı araşdırmalara başlasınlar. Demək, söhbət Aynur Balayevadan gedir. Keçmiş polis əməkdaşıdır xanım. Polisdə uzun illər dəftərxana müdiri işləyibdi. Nərmanov rayonunun 18-ci polis bölməsində. Ta ki, Bayram Aliyevin ora rəis təyin edilməsinə qədər Vilayət Eyvazovun Bayram Aliyevi həmin 18-ci polis bölməsinə təyin etdiyi günə qədər. Deməli, həmin gündən sonra Aynur Balayeva polis rəisi Bayram Aliyevə xoş münasibət, necə deyərlər, işdən kənar dırnaq arası göstərmədiyinə görə Bayram Aliyev qəzəblənərək Aynur Balayevanı 18-ci polis bölməsindən çıxartmaq üçün işlərə başlayır. Və nəticədə Aynur Balayevanı eləcə də digər düzgün çalışan polis əməkdaşlarını ya rüşvət tələb eləyərək, ya kim rüşvət verirsə saxlayır, kim rüşvət vermirsə qovmağa başlayır. Öz oğru quldur dəstəsini 18-ci polis bölməsinə yerləşdirir. Aynur Balayeva da Bayram Aliyevin qurbanlarından birinə çevrilir. Deməli, Bayram Aliyev öz sevgilisini, öz saxladığı Gülçin adında qadını Aynur Balayeva, hansı ki o qadın dəftərxana ilə yaxından uzaqdan əlaqəsi olmayan bir xanımdır məndə olan məlumata görə. Çünki bu məlumatı bir neçə gün öncə Aynur Balayeva bizim canlı yayımımızda biz Bayram Aliyevlə bağlı, onun cinayətlərlə bağlı, onun qardaşı deputat sahib Aliyevin, tərtərin deputat sahib Aliyevin cinayətlərlə bağlı danışanda bu xanım da bizə zəng vurmuşdu və Bayram Aliyevin ona qarşı cinayətləri ilə bağlı, ona qarşı belə deyək, qanunsuz hərəkətlərlə bağlı məlumat verdi. Buradan Vilayət Eyvazova səslənirəm. Vilayət Eyvazov, sənsən nazir, yoxsa Bayram Aliyev? Xeyr ola, Bayram Aliyev aeroportdan qadın oğurlatdırır. Aparıb ona işgəncə verdirir. Yəni, Vilayət Eyvazov, sənin xəbərin var bu işdən, yoxsa Bayram Aliyev özünü lotu hesab edir, qoçu hesab edir. Deməli, Aynur Balayeva 1-2 gün, 3 gün öncə bizim efirimizə zəng vurmuşdu və Bayram Aliyev haqqında ifşa edici məlumatlar verdi. Bundan sonra həmin dövrdə Aynur Balayeva, mən aldığım məlumata görə Türkiyədə polis əməkdaşlığından Bayram Aliyevin şərəfsizliyi nəticəsində qovulduqdan sonra gedir Türkiyədə, orada yaşlı xanıma baxır, yəni o cür çörək pulu qazanmağa çalışır. Və oturum müddəti Türkiyədə bitdiyinə görə məcbur dünənləri Azərbaycana qayıtmalı olur. Elə qayıdar qayıtmaz da Aynur Balayevanı aeroportda yaxalayırlar, polis tərəfindən yaxalanır, telefonu əlindən alınır, soxurlar Doblaya və Aynur Balayevanın naməlum istiqamətdə götürüb aparırlar. Aldığım məlumatlara görə qadın xanım olmasına baxmayaraq Aynur Balayevaya apardıqları yerdə işgəncə veriblər. Aynur Balayeva ilə hal-hazırda öz yaxınları əlaqə saxlaya bilmir. İddia olunur ki, onu çox pis döydüklərinə görə, polis tərəfindən döyüldüyünə görə 15 sutka həbs veriləcək ki, yəni ona verilən işgəncələrin
izleri itirilsin. Ona görə də buradan səslənirəm Azərbaycandakı insan hakları müdafiəçilərinə. Çox da Azərbaycanda. Yəni bu xanımın müxalifətlə yaxından uzaqdan heç bir əlaqəsi yoxdur. Təsadüfən bizim efirimizə baxıb Bayram Aliyevlə bağlı danışdığımızı görür və öz başına gələnləri Bayram Aliyevin güvəndiyi qardaşına, o vəkil Sahib Aliyevin qardaşı, Sahib Aliyevin qardaşı olduğuna görə, bax bu Sahib Aliyevin qardaşıdır, Tərtərin millət vəkili. Aynur Balayevanı Bayram Aliyev tutturur, hal-hazırda həbsə soxdurub, indi bilinmir ki Aynur Balayevanın aqibəti necə olacaq. Bununla bağlı bir daha deyirəm, bütün Azərbaycanda əgər dövlət strukturlar varsa, prokurorluq varsa, nə bilim, müxtəlif orqanlar varsa, məşğul olsunlar. Bu Azərbaycanda əgər sıravi bir vətəndaşa qarşı hansısa polis rəisi quldurluq eləyirsə, şəxsi maraqlarına görə həbsə bastırıb işgəncə verdirirsə, onda İlham Əliyev, sən Azərbaycanda hakimiyyətdə heç vaxt qala bilməyəcəksən. Bundan əmin ola bilərsən. Çünki səni hakimiyyətdə güya saxlayırıq adına şəxsi maraqlarından, vəzifələrindən sui-istifadə eləyərək şəxsi maraqlarına görə sıravi insanları həbs etdirərək, oğurlatdıraraq aparırlar, qanunsuz şəkildə işgəncə verdirirlər. Onlardan biri də həmin bu keçmiş polis əməkdaşı Aynur Balayevadır. Bayram Aliyev öz deputat qardaşına güvənərək, öz polis rəisliyi vəzifəsinə güvənərək, Vilayət Eyvazovun yəqin ki təcrübəsizliyinə bilmirəm, yəqin Vilayət Eyvazovdan qorxmurlar bunlar, güvənərək o bütün bu işlərə Azərbaycanda adam oğurlatdırır, bax bu gənc qızı oğurlayıb aparırlar, işgəncə verirlər. İstədim ki bu məsələ ilə bağlı Azərbaycan xalqı məlumatlansın və İctimai siyasi sektorda bu qızın aqibəti ilə bağlı məlumatlar öyrənməyə çalışsın və yaxud paylaşımlar etsin. Çalışın bu videonu paylaşın. Bu xanımın günahsız yerə həbs etdirilməsinə, tutdurulmasına, saxlanmasına, işgəncə olunmasına, tutdurub həbs edilməsinə imkan verməyin. Hər birinizə təşəkkür edirəm. Çalışın bu videonu paylaşın.